Anaların yanında olmağı özümüzde borç bildik. Bugün iki balamızın, birinin il dönümü, birinin ad günüdür. Allah şahadetlerini mübarek eylesin, yerleri cennet olsun. Analara, biz analara, atalara səbir dözüm versin. Allah yenə deyirəm, cəm şəhidlərimizin məqamını uca eləsin, yerlərini cənnət eləsin. Sağ ol. Orta məktəbin şagirdlərinə söz verir, buyurun. Gözləri gözəl baxdı, bu vətənə bayrama. Kədərimiz, kədərimiz, həm də vüqarımız, fəxrimizdirlər. Şəhid anası, sən bu dünyaya daş gətirmədin. Daşı daş üstə qoyub səngər edən, o səngərdən düşmənə qənim kəsilən oğul gətirdin. Ağlama, sən tək deyilsən, bu dərdi ellər çəkəcək. Torpaq şəhid qanından min min oğul göyərdəcək. Bu haqqında danışmaq istərdim. Şəhid balam, sənin yerin cənnətdir. Cənnətdən cənnətə düşmüşsən. Əziz şəhid anaları, əzizim balabanı, asta çal balabanı. Hamının balası gəldi, bəs mənim balam hanı? Şəhid anaları, ağlamayın. Çünki sizin balanız ən böyük sidqiyə ucalıbdır. Onlar öz qanları bahasına torpaqlarımızı azad etmiş və şəhid zirqəsinə ucalmışdır. Hamınızı salamlayıram. Mingəçevirdən gəlmişəm. Turalla Musağın anasıyam. İki evladım var idi. İkisi də vətən uğrunda şəhid oldu. Mən evlatlarımla qürur duyuram. Qürur duyuram ki, elə bir evlatların anasıyam. Elə bir evlatlara tərbiyə eləmişəm. Vətənin dar günündə mənim balalarım öz canlarını vətən yolunda fəda elədilər. Allah bizim bu birliyimizi əlimizdən almaz. Birliyimiz olmasaydı biz burada olmazdık. Bu ananın yanına yığışmazdık. Həmişə deyirəm ki, biz bir olaq, analar bir olsun. Dərdimiz birdir, evlat dərdidir. Düzdür, çətindir. Deyirlər asadda şəhid. Şəhidin arxasında nələr yatır, onu bilən yoxdur. Körpə balalar qalıb ata deyəndə onu bilən yoxdur. Evə girirsən şəkilinə baxın, şəkil sənə hay vermir, səs vermir anaya. Yəni biz analar üçün çox çətindir. Hətta mənim iki evladım var, ayrı evladım yoxdur.